Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Hörmətli qurultay iştirakçıları, sizi səmimiyyətlə salamlayıram. Şuşaya, Qarabağa xoş gəlmişsiniz. Xahiş edirəm ki, ilk növbədə vətən uğrunda canından keçmiş, qəhrəmancasına həlak olmuş əziz şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutlə yad eləyək. Allah rəhmət eləsin. Biz şəhidlərimizin qanını döyüş meydanında aldıq. Qisasımızı düşməndən döyüş meydanında aldıq. Onların qanı yerdə qalmadı. Onların yaxınları üçün, qohumları üçün, bütün Azərbaycan xalqı üçün bu təsəlli verir. Biz bugün Azad Qarabağda Azad Şuşada dünya Azərbaycanlılarının qurultayını keçiririk. Bu qurultayın adı Zəfər qurultayıdır və bu təbiidir, çünki tarixi zəfərdən sonra ilk dəfədir ki, dünya Azərbaycanlıları toplaşır, qurultay keçirir və ümumiyyətcə Zəfər adı xalqımıza çox yaraşır. Siz buraya Zəfər yolu ilə gəlmişsiniz, qurultayın adı Zəfər qurultayıdır. Hal-hazırda ölkəmizin müxtəlif yerlərində ilk növbədə azad edilmiş ərazilərdə Zəfər muzeyləri inşa edilir. Bundan sonra Azərbaycan xalqı müzəffər xalq kimi yaşayacaq, əbədi yaşayacaq. Bundan sonra bizim dövlətimiz qalib dövlət kimi yaşayacaq. Bu böyük xoşbəxtlikdir hamımız üçün. Azərbaycanda yaşayanlar, Azərbaycan vətəndaşları üçün, xaricdə yaşayan azərbaycanlılar üçün bu tarixi missiyanı həyata keçirən bizim qəhrəman övladlarımız tarix qarşısında, xalq qarşısında, vətən qarşısında misilsiz xidmətlər göstərmişlər. Müstəqillik dövründə yetişən gənclər, vətənpərvərlik ruhunda yetişən gənclər bu tarixi hadisəni, tarixi müjdəni Azərbaycan xalqına bəxş etmişdir. Bura gələrkən 2001-ci ildə keçirilmiş ilk qurultayı xatırlayırdım. Bildiyiniz kimi Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə ilk qurultay 2001-ci ildə keçirilmişdir və dərin məzmunlu çıxışında Ulu Öndər eyni zamanda təbii ki, Qarabağ problemi ilə bağlı öz fikirlərini bildirmişdir və demişdir ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək, işğal altında olan torpaqlar işğal altından çıxacaq və Azərbaycan xalqı öz dədə-baba torpaqlarına qayıdacaqdır. Biz Ulu Öndərin davamçıları Biz Ulu Öndərin davamçıları bu sözləri gerçəyə çevirdik. Və 5-ci qurultaya hazırlıq işləri başlayarkən mənə məruzə edildi və mən dedim ki, bu qurultay mütləq Şuşada keçirilməlidir. Və əminəm ki, qurultay iştirakçıları da buna çox müsbət yanaşıblar və böyük həvəslə Şuşaya, qədim Şuşaya, bizim mədəniyyətimizin paytaxtı olan Şuşaya gəlmişdilər. Şuşa da öz doğmalarını, bax belə günəşli hava ilə qarşılayır və bu bir də onu göstərir ki, bu bizim tarixi torpağımızdır. Hətta təbiət
Güneş de bizimle hemreyli. Qarabağ münaqişəsinin həll edilməsi mənim üçün prezident kimi başlıca vəzifə idi və vəzifəyə seçiləndən ilk gündən bugünə qədər bu məsələnin həlli və post-münaqişə dövrünün Azərbaycanın xeyrinə inkişaf etməsi mənim üçün başlıca vəzifədir. Və bütün güclər səfərbər edilmişdir və biz hamımız həm Azərbaycanda yaşayan Azərbaycan vətəndaşları, dünya azərbaycanlıları bir nöqtəyə vururduq. Bir hədəfə çatmaq üçün çalışırdıq. Və mən deyirdim ki, biz hər birimiz hər gün bu müqəddəs günü yaxınlaşdırmalıyıq. Öz əməyimizlə, işimizlə, hərə öz yerində. Və torpaqlarımızın işğaldan azad olunmasından daha vacib və ali vəzifə yox idi. Məhz buna görə ordu quruculuğu sürətlə aparılmışdır. Buna görə Azərbaycan müasir orduya malik olmuşdur. Buna görə gənc nəsil vətənpərvərlik ruhunda tərbiyə olunurdu. Düşmənə nifrət ruhunda, vətənə sədaqət ruhunda. Buna görə iqtisadi islahatlar aparılmışdır. Və bütün bizim işlərimiz, bütün apardığımız siyasət, attığımız addımların fövqündə bu müqəddəs günü yaxınlaşdırmaq və bu günü görmək. Və biz buna nail olduq. Öz gücümüzə Azərbaycan xalqı 30 il davam edən mənasız danışıqlar əvəzinə öz gücünü ortaya qoydu. Ədaləti bərpa etdi, beynəlxalq hüququ bərpa etdi və bütün dünyaya sübut etdi ki, biz böyük xalqıq və heç vaxt bu xalq, Azərbaycan xalqı işğalla barışmaq fikrində deyildi. Mən dəfələrlə o cümlədən birinci qurultaydan sonra keçirilmiş dünya azərbaycanlılarının qurultaylarında çıxış edərkən deyirdim ki, biz heç vaxt bu işğalla barışmayacaq. Nəyin bahasına olursa olsun, öz dədə-baba torpaqlarımızı işğaldan azad edəcəyik. Ancaq mən istəyirdim, həqiqətən, ki, bu məsələ sülh yolu ilə həll olunsun. Müharibə yolu ilə yox. Çünki hesab edirdim ki, sülh yolu ilə bu məsələnin həlli mümkündür. Beynəlxalq hüquq norma və prinsipləri ölkəmizin mövqeyini müdafiə edirdi. Dünyanın aparıcı beynəlxalq təşkilatları Azərbaycanın mövqeyini dəstəkləyən və haqq ədalətə söykənən qərar və qətnamələr qəbul etmişlər. Ermənistanın işğalçılıq siyasəti dünya miqyasında artıq heç kimə sir deyildi. Eyni zamanda Azərbaycanla Ermənistan arasındakı qüvvələr nisbəti bizim xeyrimizə böyük dərəcədə dəyişdiriləndən sonra hesab edirdim ki, Ermənistan rəhbərliyi də nəhayət dərk edəcək ki, bizimlə rəqabət aparmaq üçün onların heç bir resursu yoxdur. Nə siyasi resursu, nə iqtisadi, nə də insan resursu yoxdur. Hesab edirdim ki, Ermənistanda nəhayət anlayacaqlar ki, 21-ci əsrdə qonşu dövlətin torpağının böyük hissəsini işğal altında saxlamaq mümkün deyil. Ancaq əfsuslar olsun ki, həm Ermənistan rəhbərliyi, eyni zamanda beynəlxalq ictimaiyyət, beynəlxalq təşkilatlar fərqli fikirdə idi. Və uzun sürən, 30 ilə yaxın davam edən danışıqlar sadəcə olaraq bu işğalı əbədiləşdirmək, Ermənistan işğalçılıq siyasətini pərdələmək və bizi bu acı vəziyyətlə barışdırmaq məqsədi güdürdü. Əlbəttə, biz heç vaxt buna razı ola bilməzdik və vətən müxaribəsindəki göstərdiyimiz iradə, qətiyyət, döyüş meydanındakı qəhrəmanlıq bunu bir də göstərdi. Biz təkcə Ermənistanla müxaribə aparmamışıq. Biz təkcə
dünya ermənliyiyle müharibə aparmamışıq. Biz Ermənistanın himayədarları ilə müharibə aparmışıq. Və bu müharibədə qələbə qazanmışıq. Ona görə bu qələbənin tarixi əhmiyyəti daha böyükdür. Biz sübut etmişik ki, biz ölümə getməyə hazırıq. Öldü var, döndü yoxdur. Və müstəqillik dövründə, vətənpərvərlik ruhunda yetişən gənclərimiz ölümə gedirlər. Bilərəkdən ölümə gedirlər vətən uğrunda. İkinci Qarabağ müharibəsində həlak olanların böyük əksəriyyəti gənc nəslin nümayəndələri idi. Onların heç biri Qarabağda olmamışdı, bu diyarı görməmişdi. Amma onların qəlbində yaşayan milli ruh, ədalət və vətən sevgisi onları ölümə aparırdı. Və biz sübut etdik bütün dünyaya ki, 21-ci əsrdə necə müharibə aparmaq lazımdır, ləyaqətlə müharibə aparmaq lazımdır, müasir üsullarla müharibə aparmaq lazımdır və cəmi 44 gün ərzində Ermənistan ordusu tamamilə məhv edilmişdir. Ermənistanın silah-sursat məhv edilmiş və qənimət kimi götürülmüş texnikasının qiyməti ən aşağı 4-5 milyard dollar təşkil edir. O başqa məsələdir, kasıb ölkə bu pulu hardan əldə edir. Ancaq demək olar ki, Ermənistan ordusu yoxdur. Ermənistan ordusunda müharibə zamanı kütləvi fərarilik hökm sürürdü. Onların özlərinin etirafına görə 10 min fərari olmuşdur Ermənistan ordusunda. Azərbaycan ordusunda bir dənə də fərari olmamışdır. Budur xalqımızın böyüklüyü, xalqımızın qələbəyə inamı, xalq iqtidar birliyi və bütün dünya azərbaycanlılarının birliyi. Və mən bilirəm ki, siz və sizin kimi milyonlarla xaricdə yaşayan azərbaycanlı hələ öz ölkəsində həm müharibənin gedişatını yaxından izləyirdiniz, eyni zamanda öz çıxışlarınızda, öz şərhlərinizdə, sosial şəbəkələrdə və digər imkanlardan istifadə edərək Azərbaycanın haqq səsini, haqq işini yaşadığınız ölkələrin ictimaiyyətinə çatdırırdınız. Buna bugün də ehtiyac var. Bugün də ehtiyac var, çünki müharibə başa çatsa da bizə qarşı olan ərazi iddiaları hələ ki başa çatmıyor. Mən əminəm ki, bu da başa çatacaq. Əminəm ki, biz post-müharibə dövründəki göstərdiyimiz səylər nəticəsində və bundan sonra göstərəcəyimiz səylər nəticəsində Ermənistanın və dünya ermənliyinin Azərbaycana qarşı ərazi iddialarını da aradan götürəcəyik. Ancaq bugün hələ ki bu iddialar var və biz buna hazır olmalıyıq. Biz müharibə dövründə cəmi 44 gün ərzində 300-dən çox şəhər və kəndi döyüş meydanında azad etmişdik. Və məhz buna görə Ermənistan ordusu məcbur olub və noyabrın 10-unda, noyabrın 9-undan 10-una keçən gecə kapitulyasiya aktına imza atdı. Məhz Şuşanı biz azad edəndən sonra 8 noyabr tarixində Ermənistan rəhbərliyi nəhayət anladı ki, müharibəni davam etdirmək onlara daha başa gələcək. Halbuki əgər onlar müharibənin ilk günlərində dediyim sözlərimə əməl etsəydilər və bizə işğal edilmiş torpaqlardan onların çıxarılmasının tarixini, cədvəlini versəydilər, müharibə daha tez dayana bilərdi. Və mən müharibə dövründə dəfələrlə Azərbaycan xalqına müraciət edərkən deyirdim ki, Ermənistan rəhbərliyi bizə tarix versin. Nə vaxt torpaqlarımızdan çıxır və həmən an biz müharibəni dayandırmağa hazırıq. Və belə də oldu. Ancaq məcburən bunu etdilər. 44 gün ərzində
tamamilə məhv edilmiş Ermənistan ordusu və Ermənistan dövləti faktiki olaraq uçurum kənarındaydı. Və məcburən noyabrın 10-da kapitulyasiya aktı imzaladı və biz bir güllə atmadan Ağdam, Kəlbəcər və Laçın rayonlarını geri qaytardıq. Beləliklə biz müharibəni hərbi siyasi yollarla həll etdik. Və yenə də deyirəm, tək başına heç bir vasitəçi olmadı. Vasitəçilərə gəldikdə əfsuslar olsun ki, bugün də hələ də Minsk qrupu haqqında Ermənistanda yüksək vəzifəli şəxslər sözlər deyirlər. Hesab edirəm ki, bu əbəsdir, bunun heç bir mənası yoxdur. Minsk qrupu faktiki olaraq 2019-cu ildə iflic olmuşdur. 1992-ci ildə bu məsələni həll etmək üçün mandat almış bu qrup faktiki olaraq heç bir nəticə əldə etməmişdir. Və indi bu qrupun tarixçəsinə və hərəkətlərinə verdiyi təkliflərə nəzər yetirərkən bir daha görmək olar ki, bu qrup məsələni həll etmək üçün yaranmamışdır. Sadəcə olaraq biz o vaxt bir qədər sadəlöv idik. Bu qrup məsələni həll etmək üçün yox, işğalı əbədiləşdirmək üçün yaradılmışdır. Və Minsk qrupunun həmsədr ölkələrində erməni lobbi qrupları çox təsirlidir. Və məhz buna görə 28 il bu qrupun heç bir nəticəsi olmamışdır. 2019-cu ildə isə qrupun fəaliyyəti demək olar ki, dayanmışdır. Bunun da səbəbi Ermənistanın yeni rəhbərliyinin çox qəribə davranışı olmuşdur. Çünki Ermənistanın yeni rəhbərliyi 2018-ci ildə hakimiyyətə gələndə həm Minsk qrupunda, həm onu da açıq deməliyim bizdə də bəzi ümidlər var idi ki, indi kriminal xunta rejim artıq devrildi və hakimiyyətə gələn yeni nəsil siyasətçilər reallığı dərk edəcəklər. Anlayacaqlar ki, Azərbaycanla mübarizə aparmaq, müharibə aparmaq onların iqtidarında deyil. Və demək olar ki, bir il ərzində aparılan fəal danışıqlar bu fikri daha da gücləndirirdi. Ancaq 2019-cu ildə Ermənistan rəhbərliyi tam fərqli mövqe sərgiləməyə başlamışdır və Ermənistan rəhbərliyi tərəfindən səsləndirilən cəfəng fikirlər faktiki olaraq danışıqlar prosesinə son qoymuşdur. Qarabağ Ermənistandır və nöqtə deməklə danışıqlar prosesinə son qoyuldu və bu açıqlamadan sonra mənimlə görüşə gələn Minsk qrupu demək olar ki, çox qeyri-müəyyən vəziyyətdə idi. Çünki bu bəyanatdan sonra hər hansı bir danışıqların aparılması qeyri-mümkündür. Çünki danışıqların mahiyyəti ondan ibarət idi ki, işğal altında olan torpaqlar azad olunacaq. Və faktiki olaraq Minsk qrupu ondan sonra hər hansı bir hətta görüntü naminə fəaliyyət göstərə bilmədi. Ancaq Ermənistan rəhbərliyi daha uzağa getdi. Ondan sonra bizə qarşı açıq təhdidlər dilə gətirildi. Yeni torpaqlar uğrunda yeni müharibə ilə bizi hədələdilər. Amma yenə də beynəlxalq ictimaiyyət buna sustu. Bu açıq təhdiddir. Öyə də işğalçı dövlət tərəfindən işğala məruz olan dövlətə qarşı növbəti təhdiddir. Yəni, bizi növbəti işğalla hədələyirdilər. Ancaq nə BMT, nə ATƏT, nə başqa təşkilatlar, nə Minsk qrupu heç bir açıqlama verməmişdi. Əlbəttə ki, işğalçı bundan ruhlanaraq daha da azğınlaşmışdı və faktiki olaraq Ermənistan tərəfindən
on illiklər ərzində uydurduğu mifologiyaya inanmağa başlamışdır. Biz bu mifologiyanı darmadağın etdik. Cəmi 44 gün ərzində düşməni torpağımızdan qovduq. Ermənistan bizim qabağımızda diz çöktü, başını əydi, kapitulyasiya aktına imza atmağa məcbur oldu, imdad dilədi və bugün də həmən vəziyyətdədir. Bugün də yer qalmayıb ki, qapısını döyməsin ki, aman da Azərbaycan bizi hədəliyir, Azərbaycan bizi burada boğmaq istəyir. Biz öz vəzifəmizi icra eləmişik. Bizim başqa dövlətlərin torpağında gözümüz yoxdur, heç vaxt olmayıb. Ancaq öz torpağımızı biz heç kimə verəsi deyilik və ikinci Qarabağ müharibəsi bunu bir də sübut etdi. Yəni, münaqişəyə son qoyan Azərbaycan əskəri oldu, qəhrəman Azərbaycan əskəri və müharibənin son hadisələri məhz burada, Şuşada baş vermişdir. Sıldırım qayalara dırmaşaraq bizim qəhrəman əskərlərimiz, zabitlərimiz demək olar ki, Əlbəyha döyüşlərdə burada topla, tankla, artilleri ilə silahlanmış Ermənistan ordusuna qalib gəldilər. Və Şuşa zəfərindən sonra faktiki olaraq Ermənistan cəmi bir gün direniş, əgər buna direniş demək mümkünsə, göstərməyə cəhd etmişdir və noyabrın 9-unda artıq kapitulyasiya aktını imzalamağa hazır olduğunu bildirmişdir. Biz müharibəni də ləyaqətlə aparmışıq, post-müharibə dövründə də özümüzü ləyaqətlə aparırıq və post-münaqişə dövrünün nəticələri haqqında artıq danışmaq olar. Çünki bir də demək istəyirəm, bizim qələbəmiz, özü də 44 gün ərzində əldə etdiyimiz qələbə bir çoxları üçün gözlənilməz idi. Hərbi ekspertlər, siyasətçilər, bu məsələlə məşğul olan müxtəlif təşkilatların nümayəndələri bizə həmişə deyirdilər ki, bu müharibəni Azərbaycan uda bilməz. Çünki Ermənistan bu 30 il ərzində işğal edilmiş torpaqlarla istehkamlar qurmuşdur, müdafiə xətləri qurmuşdur. Eyni zamanda Qarabağın təbii relyefi elədir ki, torpaqları azad etmək çətin olacaq, çoxlu itkilər olacaq. Ancaq nəticədə bütün bu fərziyyələr demək olar ki, etibarsız oldu. Onlar bir məsələni diqqətdən kənarda qoymuşlar, Azərbaycan xalqının əzmini, Azərbaycan əskərinin gücünü, vətən sevgisini. Bəli, bəzi yerlərdə 5, bəzi yerlərdə 6 müdafiə xətti qurulmuşdur. İstehkamlar qurulmuşdur, tikanlı məftillər, dəmir parçaları və digər. Bölgənin coğrafiyası bizim üçün çox əlverişsiz idi. Bütün bunlara baxmayaraq, az itki verməklə, Ermənistan ordusundan 2-3 dəfə az itki verməklə biz tarixi missiyamızı yerinə yetirdik və son nöqtəni burada tarixi şəhərimizdə qoyduq. Və bugün Şuşaya gələn hər bir insan, hər bir azərbaycanlı görür ki, Şuşa Azərbaycan şəhəridir. Əgər belə olmasaydı, Şuşa belə ağır vəziyyətdə olmazdı. Siz indi bura gələn qonaqlar müharibədən il yarım keçəndən sonra gəlirsiniz. Əgər müharibədən dərhal sonra gəlsəydiniz, görərdiniz ki, nə vəziyyətdədir. Hələ də dağılmış vəziyyətdədir, ancaq Şuşa bərpa olunur, Şuşa dirçəlir və Şuşanın dirçəlməsi ilə bağlı gedən işlər çox geniş miqyaslıdır və bu haqda sizə məlumat veriləcək. Əgər bu şəhər ermənilərə mənsub olsaydı, bugünə qoyardılar mı bunu? Burada cəmi 1800 adam yaşayırdı. Özü onların 90% hərbçilər və onların ailə üzvləri.
Bir dene de burada salamat tarihi bina kalmamıştı. 17 bulağın 17'sini de ermeniler qurutmuşdular. Məscidlerimizi təhkir etmişdiler, sökmüşdüler. Saraylarımızı sökmüşdüler. Yani bir dene de burada yeni bir bina dikilmemişti. Sadece olarak bizim təbii sərvətlərimizi istismar edir. Təkcə Şuşa yox. Bütün digər şəhərlər də eyni vəziyyətdədir. Tamamilə dağılmış Ağdamı xarici ekspertlər, jurnalistlər Hirosimaya bənzədirlər. Bəli, Hirosima atom bombası nəticəsində məhv edildi. Ağdam və digər şəhərlər erməni vandallığı nəticəsində məhv edildi. Birinci Qarabağ müharibəsi dayanandan sonra 30 il ərzində daş-daş binaları söküb, daşıyıb, satmışdılar. Və beynəlxalq təşkilatların hesabatlarında bu var. Qəbirləri qazırdılar, ölülərin qızıl dişlərini çıxardırdılar. Yəni, Ermənistan və erməni xalqı dünya miqyasında rəzil oldu bu vəhşiliyə görə. Ona görə hər gələn qonaq, azad edilmiş torpaqlara gedən hər qonaq erməni vəhşiliyini görür və görməlidir. Və görməlidir ki, biz təkcə işğalçını yox, faşistləri məhv etdik. Onların birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi, iki müharibə arasındakı dövr ərzində bütün əməlləri faşist əməlləridir. Bizim din şəhərlərimizi müharibə dövründə ballistik raketlərlə atəşə tutmaq, insanları məhv etmək, faşizm deyir, bəs nədir? Toçka Uskat, İskender M raketi ilə Şuşa vurulmuşdur. Və ondan sonra, qar əriyəndən sonra Şuşada, şəhərin mərkəzində İskender M raketinin qalıqları aşkarlanmışdır. Və bir daha biz sübut etdik ki, Ermənistan bu ölümcül silahdan, qadağan edilmiş silahdan və onlarda heç cür ola bilməyən silahdan istifadə edib. Və buna inanmayanlar gəlib Hərbi Qənimət Parkında İskender M raketinin qalıqlarını görə bilər. Biz faşizmi məhv etdik. Biz Cənubi Qafqazı faşizmdən xilas etdik. Ancaq hələ də faşizmin təzahürləri baş qaldırır. Hələ də Ermənistanda bəzi dairələr və dünya erməniliyi, xarici ölkələrdə yaşayan ermənilər bizi hədələməyə çalışırlar. Amma ikinci Qarabağ müharibəsinin tarixçəsi onların yadından çıxmamalıdır. Biz gücümüzü artırmışıq. İl yarım ərzində ordu quruculuğu sahəsində çox böyük işlər görüldü. İndi bu işlərin bir hissəsi ictimaiyyətə təqdim edildi, bir hissəsi əlbəttə ki, təqdim edilə bilməz. Ancaq hər kəs bilməlidir bugün Azərbaycan ordusu istənilən vəzifəni icra edə bilər. Həm döyüş qabiliyyəti, milli ruh, mənəvi ruh, silah sursat, texnika, yeni döyüşkən hərbi birləşmələrin yaradılması. Tüm bunları biz məhz ona görə edirik ki, erməni faşizminin hələ də təzahürləri var və biz hər an Erməni faşizmini əgər bir də baş qaldırsa, əzməyə hazır olmalıyıq və hazırıq. Və Ermənistan bunu yaxşı bilir, yaxşı başa düşür və heç vaxt bunu unutmamalıdır. Və biz bundan sonra ancaq və ancaq güclənəcəyik və post-müharibə dövrü bunu bir də göstərdi. Həm ərazilərin bərpası, həm beynəlxalq müstəvidə bizim addımlarımız bizim gücümüzü göstərdi. Çünki post-müharibə dövrü çox həssas bir dövrdür və deyə bilərəm ki, artıq il yarım keçəndən sonra tam əminliklə demək olar ki, biz bu çətin sınaqdan da şərəflə çıxdıq. Aparıcı beynəlxalq təşkilatları post-müharibə reallıqlarını qəbul etdilər. BMT, hansı ki, Şuşada beynəlxalq tədbir keçirmişdir. Avropa İttifaqı hal-hazırda Azərbaycan-Ermənistan
arasında normallaşma prosesində çox fəal iştirak edir. ATƏT, hansı ki, çox yaxşı başa düşür ki, Minsk qrupu artıq yoxdur. Mən düzdür, bir neçə ay bundan əvvəl hələ Rusiya Ukrayna müharibəsindən əvvəl demişdim, məndən soruşmuşlar ki, Minsk qrupu nə ilə məşğul olacaq? Dedim ki, 2022-ci ildə onların yaranmasının 30 illik yubileyidir. Yubileyi keçirdəcəklər, sonra pensiyaya gedəcəklər. Amma sonra Rusiya-Ukrayna müharibəsi başlayandan sonra yubiley keçirməyə bunlar da fürsət oldu. Digər beynəlxalq təşkilatlar, məsəl üçün sədri etdiyimiz Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, bütün aparıcı beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləmişlər və post-münaqişə reallıqlarını qəbul etmişlər. Qonşu ölkələr, indi 3 üstəgəl 3 formatda 5 ölkə hal-hazırda əməkdaşlıq formatı yaradıbdır. Qonşu ölkələrin hamısı post-münaqişə reallıqlarını qəbul etmişdir. Böyük dövlətlər, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Amerika Prezidenti, Böyük Britaniyanın baş naziri mənə göndərdikləri məktublarda bu açıq aydın göstərilir. Yəni, bu artıq mərhələni biz keçdik və bundan sonra Azərbaycan-Ermənistan əlaqələrinin normallaşması məsələsi gündəlikdədir. Yenə də bu gündəliyi biz ortaya qoyduq. Bütün ağrılı məqamlara baxmayaraq, işğala baxmayaraq, bu edilmiş vəhşiliklərə baxmayaraq, bölgənin gələcəyi naminə biz hesab edirik ki, buna ehtiyac var. Və biz sülh gündəliyi təqdim etdik və Ermənistandan hər hansı bir cavab gəlmədi. Beynəlxalq təşkilatlar da demək olar ki, buna o qədər də maraq göstərmədilər. Ona görə biz konkret olaraq 5 prinsipdən ibarət təklif irəli sürdük. Və Ermənistan bu 5 prinsipi qəbul etdi və beləliklə Ermənistan rəhbərliyi rəsmən bəyan etdi ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyır və Azərbaycana hər hansı bir ərazi iddiası yoxdur və gələcəkdə də olmayacaq. Bu, post-münaqişə dövrü üçün hesab edirəm ki, vacib məqamdır və məhz bu 5 prinsip əsasında biz danışıqları aparmaq fikrindəyik. Hal-hazırda Xarici İşlər Nazirləri, iki ölkənin nazirlikləri işçi qrupları formalaşdırır və hesab edirəm ki, yaxın gələcəkdə konkret danışıqlara başlamaq lazımdır və danışıqları çox uzatmaq lazım deyil. Çünki məhz 5 prinsip əsasında sülh müqaviləsi imzalanacaq. Ona görə müqavilənin mətni tezliklə hazırlana bilər, imzalana bilər və beləliklə Ermənistanla Azərbaycan arasında əlaqələr, o cümlədən diplomatik əlaqələr yaradıla bilər. Və bu təklifi irəli sürməklə bir daha biz xoş niyyətimizi göstəririk və yenə də deyirəm, uzaq görənlik göstəririk. Və Ermənistanda hərdən bir baş qaldıran revanşist qüvvələr bilməlidirlər ki, bu Ermənistan üçün yeganə çıxış yoludur və bəlkə də son şansıdır. Əgər bundan imtina etsələr, onda biz də Ermənistanın ərazi bütövlüyünü tanımayacağıq, bunu rəsmən bəyan edəcəyik. Və ikinci Qarabağ müharibəsinin nəticələrini nəzərə alaraq Ermənistan tərəfi yaxşı başa düşməlidir ki, bu addım nəyə gətirib çıxaracaq. Amma yenə də bütün bu dediyim müsbət məqamlara baxmayaraq,
hər birimiz, həm Azərbaycan hökuməti, həm səfirliklər, diaspor təşkilatları, bütün fəallar yeni reallıqları dünya ictimaiyyətinə çatdırmalıdırlar. Və sizin xaricdə yaşayan azərbaycanlıların bu sahədə daha böyük imkanlarınız var. Son illər ərzində bizim diaspor təşkilatlarımız çox fəallaşıb, həm 2-ci Qarabağ müharibəsində biz bunu gördük, ondan əvvəlki dövrdə biz bunu gördük. Hətta erməni radikal qüvvələrinin fiziki hücumlarına rəhmən onlar yenə də say çoxluğundan istifadə edib bizim fəallara qarşı cinayət törətmişlər. Buna baxmayaraq öz sözünü azərbaycanlılar demişlər, bugün də bunu etmək lazımdır. Yəni, yaşadığınız ölkələrin ictimaiyyətini, əgər belə demək mümkünsə, maarifləndirmək lazımdır. Həm Azərbaycan reallıqları haqqında, post-münaqişə dövrü haqqında və Azərbaycan tarixi haqqında. Və hesab edirəm ki, bu çox vacibdir, çünki tarixi amillər həmişə istənilən münaqişənin siyasi və digər yollarla həll edilməsi üçün çox vacibdir. Tarix də göz qabağındadır, uzaq tarixə getməyə ehtiyac yoxdur. Sadəcə olaraq 19-cu əsrdə imzalanmış müqavilələri beynəlxalq ictimaiyyətə çatdırma kifayətdir. Kürəkçay, Gülüstan, Türkmənçay, sülh müqavilələri, orada erməni əhalisindən söhbət getmir. Və Kürəkçay müqaviləsini İbrahim Xalil Xan Şuşalı və Qarabağlı belə də titulu da belə getdi, imzalayıb. Və bu 19-cu əsrin tarixi hadisələrindən sonra ermənilərin kütləvi köçü Qarabağa başlamışdır. Bu da heç kimə sir deyil və artıq dünya ictimaiyyəti, ekspertlər bunu bilir. Yaxşı olar ki, geniş ictimaiyyət də bunu bilsin. Azərbaycan xalqına qarşı edilən haqsızlıqlar haqqında mütləq biz beynəlxalq ictimaiyyəti məlumatlandırmalıyıq. Ermənilərin Azərbaycan torpaqlarına köçürülməsi 19-cu əsrdə, 20-ci əsrin əvvəllərində, 1920-ci ildə Sovet hakimiyyəti tərəfindən Zəngəzuru Azərbaycandan qoparıb Ermənistana verilməsi, bu da tarixi faktdır. Ondan 2 il əvvəl Azərbaycan Xalq Cümhuriyyətinin İrəvanı Ermənistana bağışlanması, bu da sənədlərlə təsdiq olunan faktdır. 1921-ci ildə növbəti təhribat bizə qarşı Sovet hakimiyyəti tərəfindən hazırlanırdır. Zəngəzur 20-ci ilin noyabrında bizdən qopardıldı. Bir il sonra Qafqaz bürosu Qarabağı da bizdən qopartmaq istəyirdi. Ancaq alınmadı və qərar qəbul olundu ki, Dağlı Qarabağ Azərbaycanın tərkibində saxlanılsın. Amma buna baxmayaraq, il yarım keçəndən sonra 7 iyul 1923-cü ildə tamamilə əsassız süni bir qurum yaradıldı Azərbaycan ərazisində. Dağlı Qarabağ Muxtar Vilayəti, bunun yaranmasının heç bir əsası yox idi. O vaxt indiki Ermənistanda yaşayan azərbaycanlıların sayı bəlkə də 2 dəfə çox idi Qarabağda yaşayan ermənilərlə müqayisədə. Ancaq nədənsə bu Muxtar Vilayəti orada yox, burada yaradıblar. Və bunu yaradıblar və eyni zamanda qədim Azərbaycan şəhərini, Şuşanı da onun tərkibinə salıblar. Bir məqsədlə ki, Şuşa erməniləşsin. Çünki Şuşa tək bir qala kimi qalmışdı. Və yaxşı bilirsiniz ki, Şuşaya bütün yollar ermənilərin məskunlaşdığı yerlərdən keçirdi, ərazilərdən keçirdi. Yəni, Şuşaya gəlmək üçün mütləq ermənilərin yaşadıqları kəndlərdən keçmək lazım. Zəfər yolunu biz çəkmişik, zəfər yolunu bizim əskər zabitlər ayaqla açdılar. Dağın, dərənin, meşənin içi ilə.
Yani bu da təhribat idi. Yani Şuşanı bizden qopartmaq üçün, ermənləşdirmək üçün Şuşanı da saldılar bu süni qurumun tərkibinə. Ama alınmadı. Ne kadar çalışsalar da alınmadı. Şuşa öz milli ruhunu həmişə qoruyurdu o vaxt və işğal dövründə Şuşanı ermənilər ermənləşdirə bilmədilər. Ondan sonra 40-50-ci illərdə Azərbaycanlıların Ermənistandan kütləvi deportasiyası, bu da böyük faciə idi xalqımız üçün və böyük ədalətsizlik idi. Azərbaycanlılar öz tarixi torpaqlarından zorla köçürülmüşdür. Azərbaycanın o Milmuğan zonasına və o Azərbaycana qarşı bu edildi ki, 2-ci Dünya müharibəsində 300 min Azərbaycan evladı müharibəyə getdi, qayıtmadı. O Azərbaycan ki, 2-ci Dünya müharibəsində Sovet ordusunun yanacağının 90%-ni verirdi və əgər Azərbaycan olmasaydı, Azərbaycan nefti olmasaydı, Sovet İttifaqı müharibədə qələbə qazana bilməzdi. Və 3-4 il bundan sonra xalqımıza qarşı bu ədalətsizlik hansı mənəviyyətə sığır? Bu tarix də, bu tarixi biz bilməliyik. Bu tarixi bilmədən 80-90-cı illərin tarixi yarımçıq qalacaq. Ondan sonra da 80-ci illərin sonlarında başlamış separatizm meyillər faktiki olaraq Qarabağın böyük hissəsini Azərbaycandan qopardı. Belə Sovet İttifaqı dövründə bunu etdilər. Xüsusi idarə etmə komitəsi yaradıldı və Moskvadan bir ermənipərəst adam təyin olundu. Ondan sonraki tarix də bəllidir. Və bütün bu istirablardan keçib bizim xalqımız 2 əsr ərzində və nəhayət öz sözünü deyib, nəhayət dəmir yumruqla düşmənin başını əzib, tarixi ədaləti və milli ləyaqəti bərpa edibdir. Ona görə bax, bu tarixi məqamlar çox vacibdir ki, daima diaspor təşkilatlarının gündəliyində olsun. Və əlbəttə, mən çox şadam ki, xaricdə fəaliyyət göstərən diaspor təşkilatlarımız Azərbaycanla daim təmasdadırlar, dövlət komitəsi ilə təmasdadırlar və müxtəlif ölkələrdə fəaliyyət göstərən diaspor təşkilatları arasında koordinasiyada təkmilləşir. Bu da çox vacibdir. Əlbəttə, biz hamımız Azərbaycanda yaşayan Azərbaycanlılar istəyirik ki, xaricdə yaşayan Azərbaycanlılar həm öz tarixi vətəni ilə sıx bağlı olsunlar və heç olmasa ildə bir dəfə hər bir Azərbaycanlı öz ailəsi ilə Azərbaycana gəlsə, çox yaxşı olar, xüsusilə azad edilmiş torpaqlara getmək üçün. İndi bugün Şuşada biz qurultayı keçiririk. Ancaq indi azad edilmiş ərazilər 10 min kvadrat kilometrdən çoxdur və indi marşrutlar da açılır, aeroportlar da tikilir. Ona görə gəliş-gediş çox rahat olacaq. Əlbəttə çox istəyirik ki, ikinci, üçüncü nəsil Azərbaycanlılar öz mədəniyyətinə bağlı olsunlar. Əlbəttə, bu o qədər də asan məsələ deyil. Burada ilk növbədə Azərbaycan dilini onlar bilməlidirlər. Və burada əlbəttə ki, ailələrdə, təkcə ailələrdə Azərbaycan dilini yaşatmaq mümkündür. Ancaq kifayət deyil. Ona görə Azərbaycan məktəblərinin açılması, bazar məktəblərinin açılması. Bu istiqamətdə də biz hər zaman köməklik göstərməyə hazırıq. Əslində bunu edirik və bəlkə də bunu daha da təşkilatlanmış şəkildə etmək lazımdır. Çünki ana dili əsas faktordur və ana dili bütün Azərbaycan vətəndaşlarını birləşdirir. İkinci Qarabağ müharibəsinin tarixini həm yaxşı bilməlidir bizim gənc Azərbaycanlılarımız, xaricdə yaşayanlar, həm öz
dostlarına bu həqiqətləri çatdırmalıdırlar. Yəni bir sözlə, xaricdə yaşayan azərbaycanlılar böyük qüvvədir və onların fəaliyyəti ölkəmiz üçün çox önəmlidir və onların fəallığı və Azərbaycan xəyiyyətlərinin çatdırılması, Azərbaycan maraqlarının müdafiə edilməsi əlbəttə ki, bizim dövlətimizi daha da gücləndirir və biz Azərbaycan dövləti olaraq öz fəaliyyətimizdə həmişə xaricdə yaşayan azərbaycanlıların yaşayışı ilə bağlı maraqlanırıq, təmaslar qururuq, dövlətlər arası münasibətlər müstəvisində bu önəmli bir amildir və mən də öz həmkarlarımla aradakı azərbaycanlılar yaşayır, o ölkələrin rəhbərləri ilə daim bu məsələyə diqqət yetirirəm. Şuşada keçirilən qurultayın çox böyük tarixi mənası var. Bugün Azərbaycan yeni dövrə qədəm qoyub. Biz 30 il işğal edilmiş ölkə kimi yaşamışıq. Bu bizim üçün çox ağır idi. Mənim üçün prezident kimi, hər bir vətəndaş üçün, sizin üçün, xaricdə yaşayan azərbaycanlılar üçün. Biz bilirdik ki, bu məğlubiyyətin heç bir real əsası olmamışdı. Sadəcə olaraq 90-cı illərin əvvəllərində Azərbaycanda baş vermiş hadisələr, hakimiyyət uğrunda gedən müharibə, milli xəyanət, satqınlıq və digər bədəməllər bax, bu vəziyyəti yaratmışdır. Və biz bilirdik ki, biz layiqik bu qələbiyə, bilirdik. Və bir də demək istəyirəm, çıxışımın əvvəlində mən bunu dedim, mənim üçün prezident kimi başçı vəzifəm ölkəmizi gücləndirmək və ərazi bütövlüyümüzü bərpa etmək. Və sizin üçün də çox çətin idi. Çünki sizin yaşadığınız ölkələrdə erməni diaspor təşkilatları var. İndi siz ermənilərlə istər-istəməz hansısa ünsiyyətdə olursunuz, görüşürsünüz ya da ki, haradasa tədbirlərdə bir yerdə olursunuz. Mən başa düşürəm ki, sizin üçün çox ağır idi bu dövr. Ancaq bugün vəziyyət tam başqadır. Bugün alnımız açıqdır, bugün üzümüz gülür, bugün başımız dikdir və həmişə belə olacaq. Mən tam əminəm ki, bundan sonra Azərbaycan xalqı müzəffər xalq kimi əbədi yaşayacaq. Azərbaycan dövləti qalib dövlət kimi əbədi yaşayacaq. Biz öz torpağımızdayıq, bu torpaqda möhkəm dayanmışıq və heç kim heç vaxt bu torpaqlardan bizi tərpədə bilməz. Şuşa! Yaşasın Qarabağ! Hamımız birlikdə Qarabağ!